Fermerlərə dövlət dəstəyi kimi nəzərdə tutulan subsidiyaların verilməsi qaydaları dəyişdiriləcək. Bunun üçün yeni mexanizm hazırlanıb. Bu barədə Real TV-yə Azərbaycan Fermerlər Assosiasiyasının sədri Pərviz İlyasov məlumat verdi. Onun sözlərinə görə yeni mexanizmdə fermerlərə ediləcək güzəşt fərdi qaydada tətbiq olunacaq. Burada əsas məqsəd fermerlərə fərdi yanaşmaqdır. Hər bir təsərrüfatda onun ehtiyaclarına uyğun subsidiyalaşmanı formalaşdırmaqdır. Əvvəllər bizdə şərti qaydada 50 manat ayrılırdısa, ta ki gübrələr üçün, hər kəs üçün bu eyni idi. İndi bu tamam fərdi qaydada həyata keçiriləcək. Bundan başqa fermerlər əvvəllər bu aqrar mərkəzlərə müraciət edərkən subsidiyaların alınması üçün daha çox aktlarını, dövlət aktlarını gətirirdilər, onları xeriks edirdilər, bu kimi işlər görür. Amma bu indi artıq olmayacaq. Elektron kənd təsərrüfatı platforması vasitəsilə fermerlər heç bir sənəd dövriyyəsi olmadan elektron şəkildə müraciət edəcəklər subsidiya üçün. Elektron şəkildə bu məsələlərə baxılacaq və onlar subsidiyalarını alacaqlar, bu kartlarına köçürüləcək. Elektronlaşdırma nə deməkdir? Bizim artıq fermerlər barədə məlumatımız olacaq. Onların nə əkdikləri barəsində məlumatımız olacaq, hansı məhsulları istehsal elədikləri barədə, nə qədər yığım əldə etdikləri barədə həm statistik məlumatlar formalaşacaq, həm də bir ölkədə biz bundan məlumatlı olacağıq. Biləcəyik ki, əgər ölkəyə nə çatmırsa, onun əkinlə bağlı tövsiyələr veriləcək, subsidiyalar o istiqamətlərə yönləndiriləcək. Bir var ki, əvvəllər hamı kartof qiyməti baha olurdu, hamı kartof əkirdi, növbəti il daha ucuz qiymətə düşürdü həmən məsələ, məhsullar. Amma bundan sonra elektronlaşdırma bizə məlumat, bir statistika formalaşacaq ki, ölkədə harada nə qədər hansı kənd təsərrüfatı məhsulları istehsal olunacaqdır. Proqnozlaşdırma olandan sonra da sabah fermerlərin satış məsələlərində daha rahat olacaq, daha gəlirli onlar üçün olacaq. Biz baxacaq ki, görüləcək ki, bu məhsuldan çox əkilibdir, digər məhsullar tövsiyə olunacaq ki, ölkədə bu çatmır, bunu daha çox əksəniz bu illəri daha faydalı, daha gəlirli ola bilər sizin üçün. Subsidiyaların verilməsi ilə bağlı hazırlanan yeni mexanizm üzərində iş tamamlanmaq üzrədir. Fermerlərə yeni qaydalar əsasında güzəştlərin 2020-ci ilin ilk aylarından verilməsi planlaşdırılır.